أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم وبه نستعين وهو خير ناصر ومعين وصلى الله على سيدنا محمد اللهم صل على محمد وآله الطيبين الطاهرين المعصومين ولعنة الله على أعدائهم أجمعين بحثimiz Kur'an-ı Kerim'in Münafıklar suresiydi. İnşallah bugün surenin devamında yeni bir mövzuya işarə eləyəcək, o da bundan ibarətdir. Aya biz münafiq olmaqdan sığortalanmışıq ya yox? Münafiqlik pisdir, ikiyüzlülük pisdir. İnsan gərək münafiq olmasın, üzdə necə olursa gərək batində belə olsun, zahiri ilə batini eyni olsun. İkiyüzlülük bizə yaraşmaz. İndi insan hansı səbəbdən ikiyüzlülük olur? İnsanı nə vadar eləyir ki, ikiyüzlü olsun? Qur'an-ı Kerim buyurur ki, insanı ikiyüzlülüğe vadar eleyen sebepler budur ki, insan Allah'ı unudur. Allah'ı unudur. Selamun aleyküm ve rahmetullah. Allah'ı yaddan çıxardır. Bəs Allah'ı unutturan sebepler nedir? Qur'an-ı Kerim Allah'ı unutturan sebepleri çox zikredib, bizim surede ikisini deyəcək. Var dövlət və övlad. Bu ikisi. Yəni biz de sığortalanmamışıq. İstəyiriksə münafiqlikdən uzaq olaq, ikiyüzlülükdən uzaq olaq, gərək biz ehtiyatlı olaq övladımızdan, var dövlətimizdən. Bunlar bizi Allah'ı yad etməkdən saxlayır və insan çevirir, olur münafiq. Başqa bir sözlə düşük. Münafiqliyin, ikiyüzlülüyün sərçəşməsi var ya yox? Mənbəyi var ya yox? Hansı səbəbdir ki, bizi ikiyüzlülük eləməyə vadar eləyir? Səbəblər çoxdur. Onlardan biri budur. Ehtiyatlı olaq, biz də sığortalanmamışıq övladımızdan, var dövlətimizdən. Bu ikisi bizi azdırır, Allah'ı yad etməkdən saxlayır. İnsan da ki, Allah'ı yad etmədi, olur münafiq. Bismillahirrahmanirrahim. Ya eyyuhallazina amanu. Ey iman gətirənlər. 9-cu ayə. La tulhikum amvalukum ve la avladukum an zikrillah. Ve men yef'al zalika fa ulaika humul khasirun. Ey iman gətirənlər. Mal dövlətiniz və övladlarınız sizi Allahın zikrindən, Allahı yad etməkdən nə eləməsin? Bəli, yayındırmasın, saxlamasın, çəkindirməsin. Birdəm Allahı yad etməsək nə olar? Və belə olsa və kim belə etsə, belələri ziyankarlardır. Bundan qabaq Allah nədən danışırdı? Münafiqlərdən danışırdı. 200-lü insanların sifətlərindən. Onlar belədir, onlar elədir, ehtiyatlı olun. İndi birbaşa Allah bu ayədə xitab kimi eləyir? Ya eyyuhəlləzinə amənu. Ey iman gətirənlər. Münafiqləri dedik. Əlamətlərin saydıq. İki yüzlüdürlər. Yalandan and içərlər. Ara vurarlar. Bunları hamısını bildiniz. Amma bəs sən, bəs mən, mənə də ehtiyatlı olmağı tapşırıblar. Sənə də ehtiyatlı olmağı tapşırıblar. Dualarımızda var. Allah bizim aqibətimizi xeyirli elə. Rəhmətli imama deyəndə ki, Allah sənə desə, bir duan var ki, zəmanət qarant verir ki, o duanı Allah qəbul edəcək. Nə istəyərsən? Bunu istəyərəm. Allah mənim aqibətmə, axırımı xeyirli eləsin. Münafiqləri dedi, bəs sənin aqibətin kim qarant verir Zübeyrin axırı aqibət olmaya? Kim qarant verir Tələhə olmaya? Kim qarant verir? Kim bilirdi ki, Kərbəlaya gələndə Hür İmam Hüseynin qabağını kəsə, amma aqibəti xeyir olar? Kim bilirdi Zübeyir ki, canın atmışdı təhlükəyə, cihada getmişdi, müharibəyə getmişdi, Peyğəmbərimizin mühafizə xidmətində olmuşdu. Gecələr yatmırdı, Peyğəmbəri qoruyurdu. Amma aqibəti belə ola. Ona görə münafiq bəhsi öz yerində indi bizə xitab eləyir. Bizim vəzifəmiz nədir? Biz gərə münafiqlikdən qoruyaq, özümüzü, özümüz də münafiq olmayaq. İkiyüzlü insanlardan olmamaq üçün nə etmək lazımdır? Allahı yad eləmək lazımdır. Allahı yad etməkdə maniyələri var. Allahı yad maniyəsi nədir? Övlad, var dövlət. Pul insanı belə bir günə qoyur ki, insan ikiyüzlülük eləsin. Övlad gəlir qabağına, övlada olan məhəbbət, ailəyə olan məhəbbət ona mani olur ki, insan Allahın yadını yad etməkdən çəkinsin. Bismillahirrahmanirrahim. Ey iman gətirənlər! Allah Teala burada bir cümlə deyir. Ya eyyuhəlləzinə amənu. Bu nədir? Qarşı tərəfə şəxsiyyət vermək. Qarşı tərəfə hörmət qoymaq.
Allah Teala bizə nə əmr etdisə, biz gələ deyə baş üstə. İkinci söz ola bilməz. Amma Allah bəzən bizə dəyər verir. Ya əyyuhəlləzini amən. Ey iman gətirənlər, mömin, Allah bəndəsi, namaz qılan, mənim boynuma yük qoyur. Yadınızda da Qur'an-ı Kerimdə biz bunu tez-tez harada deyirdik? Ramazan ayında. Allah Teala oruç tutmağı deməmişdən qabaq nə deyir? Ey iman gətirənlər, oruç tutmaq sizə vacib edildi. Necə ki, sizdən qabaq vacib edir, başqa ümmətlərə vacib idi. Bu, bizə məsuliyyətimizi artırır. Bizə şəxsiyyət verir, bizə dəyər verir. Möminsən? Bəli, qardaş, mən möminəm. Axıra qədər mömin qalmaq istəyirsən? Bəli, münafiqdən ehtiyatlı ol, özün də münafiqlik eləmə. Ya əyyuhəlləzini amənu. Ey iman gətirənlər, Allah Teala burada bizə şəxsiyyət verir və bizə dəyər verir. Yaxşı. Nədir o? Məndən nə istəyir? Mömin, Allah səndən nə istəyir? Mal dövlətiniz və övladlarınız. Sizi Allahın zikrindən yayındırmasın. Allahın zikri, yəni Allahı yad etmək. Nədir əsas maniyə? Maniyələr çoxdur. İnşallah, birazdan deyəcəyəm. Bir Qur'an-ı Kerimdə ona yaxın maniyə var. Allah deyib ki, bunlar sizi Allahdan ayırır. Unutdurur Allahı sizə. Allahı unutmamaq üçün yollar da deyiblər bizə. Amma əsas amil iki dənədir. Bir övladdır. Təbii atanın, ananın, valideynin övladına məhəbbəti olur. İki, nədir? Var dövlət. Bu ikisi başlıca səbəblərdən biridir. Bayaq Zübeyri misal vurdum. Zübeyri kim aldatdı? Öz oğlu, Abdullah ibn Zübeyr. Muxtarın kinosunda baxmışsınız. Allah ona lənət eləsin. Əhl-i beyt düşməni olub. Nasibi olub. Od vurub seyidləri yandırıb. Bəli. Zübeyr bir oğlunun badına getdi. Var dövlət də ki, daha bugün görürsünüz də. Obyekt, dükan insanları nə günə qoyub? Pul nə günə qoyub? Necə var dövlət sahibi oldu, Allahı unudur. Kasıb olanda Allahı yad eləyirdi. Varlı olandan sonra Allahı unudur. Əsas iki amildir. Ey iman gətirənlər, mal dövlətiniz və övladınız sizi Allah zikrindən, Allahın yad etməkdən yayındırmasın. Allahı unutmayın. Bir daha vurğulayam. Niyə Allahı unutmayın? Mövzumuz nədir? Münafiqlər. Münafiqlərin söhbətdən sonra Allah birbaşa mövzunu dəyişir. Kimlə danışır? Bizlə danışır. Ey iman gətirənlər, yəni sən də sığortalanmamısan. Heç kəs deyənməz, mən axıra qədər təmiz mömin qalacaqam. Dəyişilə bilərsən. Şəxsən biz də görmüşük, siz də görmüsünüz. Çox adamlar vardı, dəyişiliblər. Vallahi, ehtiyatlı olun. Hə, indi ehtiyatlı olmaq üçün Allah burada iki dənə vasitən deyir. Əsas insanı azdıran, Allaha yad etməkdən saxlayan maniyə övlad və var dövlətdir. Ehtiyatlı olun. İndi Allaha yad etməkdən mənasını deyəcəyəm. Allaha yad etmək belədir, Subhanallah, Elhamdülillah. Bu, Allaha yad etmək dinləndir. Ona da zikri lisanı. Amma Allahı tam vücudu ilə yad etmək haqqında söhbət eləyəcək. Yaxşı, birdən kimsə sözə qulaq asmasa nə olacaq? Və kim belə etsə, belələri ziyankarlardandır. Xusuran ərəbcə, yəni ziyan içində olanlardandır. Gərək var dövlət sizi Allahdan ayırmasın. Biz Allahı var dövlətdən üstün tutaq. Allahı övladımızdan üstün tutaq. Necə ki, İmam Hüseyn tutdu? Əli Əkbər, yoxsa Allah? Şairin o şeiri necədir? İndi mən şeiri çox bacaran deyiləm. Əkbərin qurban verir, deyir ki, Əkbərim sənsən. Allahu Əkbər namazda demir. Allahu Əkbər. Şair onu şeiri çəkib, deyir, öz Əkbərimi verdim Allah sənində qurban, Əkbərim sənsən. Mən səni böyük biləm. Demirsən, övlad ver, baş üstə. Demirsən, Əli Əsxəri də ver, Əli Əsxər də gedər. Var dövlət bu qədər ciddidir ki, övladla insanı aldatmasın. Həqiqi ziyan var dövləti itirmək deyil. Allah da dedir ki, yoxsa əks halda o da neyniyər? Ziyan içində olar. Var dövlət getsə, evi yoxdur. Övlad da getsə, Allah bir gün sən onu qaytaracaq. Çünki bizim imanımız var. Ahirətdə olar, biz nə olacaqlar? Ateist deyilik. İnanırıq buna. Amma adam Allahı əldən versə, hər şeyini əldən vermişdir. Əsl ziyan da elə odur. Qur'an-ı Kerimin Münafiqlər surəsində Allah Teala iman gətirənlərə belə xitab edir ki, övladınız, var dövlətiniz sizi Allaha yad etməkdən saxlamasın, yayındırmasın. Allahı unutmayın. Bir neçə mövzu var Allahı yad etməklə bağlı, Allahı zikr etməklə bağlı onlara toxunacaq. Birinci, Allahı yad etməkdən məqsəd nədir? Allahı yad etmək yəni nə?
Baxırıq Əhl-i Beyt imamlarımızın kəlamına. Allahı yad etməkdən məqsəd budur ki, insan daim Allahı özünə hazır və nazır bilə. Sadə dinləndisi. Daim Allahı öz başı üstə bilə. Allah məni görür. O ki, deyirlər, bütün işlərinizi başlayanda Bismillahla başlayın. Hətta bəzi şeylər ki, var, biz utanırıq, üzr istəyirəm. Halal kişi və qadın arasında baş verən o məsələ kimi Quran deyir, o zaman da Allahı yad eləyin. Ən mühüm məqamlardan biri də şeytan dəxalət eləyə bilər. Allahı həm vaxtı unutmayın. Allahı unutmasan, gələn övladda təsir qoyacaq. O da Allahı unutmaz. Şeytan orada istəyir ki, nüfuz eləsin. Quranda ayə varmızdır bunun barəsində. Mal dövlətə şərik olur. Övladda da şeytan şərik olur səninlə. Amma sən Allahı yad eləsin. Şeytan şərik ola bilməz. Bu Quran ayəsidir. Mən üst örtülüdüm, üzr istəyirəm böyüklərdən ifadəmə görə. İndi Allahı yad etmək, yəni Allah, mən səni yaddan çıxarmamışam. Allahı yad etmək, yəni Allah, sən mənə bu qədər nemət vermişsən. Allahı yad etmək, yəni Allah, sən qüdrət güc sahibisən. İstəsən, məni aradan apararsan, istəsən, mənə kömək edərsən. Allahı yad etmək, yəni Allah, sən məni görürsən. Allahı yad etmək, Allahdan həya etmək. Allahı yad etmək, Allahın ədalətindən qorxmaq. İmam Sadiq əleyhissalam, Allahın salamı olsun ona, bir gün öz şagirdlərinin birinə nəsihət elədi. Şagirdinə nəsihət eləyəndən sonra imam ona dedi, üç dənə vacib var ki, Allahın insanlara təyin etdiyi ən ağır vacib olardı. Mən hədis uzundur, qısa eləm. Üçüncü vacibin olsa yaxşıdır, Allah onu bizə vacib eləyib, Allahı zikr etmək, Allahı yad etmək. Deyir, imam bunu dedi, sonra imam belə bir cümlə dedi. Mən ki, sənə dedim, Allahı yad etmək çox mühümdir. Allahı yad etmək bu deyilə. Subhanallah, vəlhamdülillah, və la ilahə illallah, və Allahu əkbər. Düzdür, bu Allahı yad etməkdir. Ancaq mən ki, sənə dedim, Allahı yad etmək, o deməkdir ki, sən sabah bir yerdə ki, Allah deyib, mən deyəni elə, həmin vaxtda Allahı yad salasın. O yerdə ki, çətin məqamdır, günaha batırsan, həmin vaxtda Allahı yad elə. Necə ki, Quran bizə misal vurur onun kimə? Həzrəti Yusif Peyğəmbər kimi. Yusif Peyğəmbər, cavan oğlan, özü də üzr istəyirəm, Züleyxanın müqabilində qapı bağlı, bütün şərait hazır. Həmin vaxtı Züleyxa onu təhrik eləyəndə, Yusif birinci cümləsində oldu, Məazallah, Allaha pənah aparıram, Allahı yad elədi. Allahı yad eləmək. İmam deyir, təkcə subhanallah belə deyir, subhanallah, subhanallah, subhanallah. Yaxşıdır, bu zikirdir. Amma harda Allah sənə deyir, bunu eləmə. Çatdın, nəfsindir, elə pul var, qazanc var, dollar var, qabağa düşəcəksən. Həmin vaxtda Allahı yad elə, Allah məni görür. Züleyxanla üz-üzə qaldın. Zamanənin Züleyxaları ətrafımızda doludur, Facebookda doludur, Adna Klassikdə doludur, sosial şəbəkə hamısı Züleyxalardır. Bazar Züleyxadır, iş Züleyxadır, geyimləri, hər şey. Bunlar hamısı dünyadır. Bu zaman sən onunla üz-üzə qalanda boş başı salıb siz belə subhanallah eləmə. Allahı yad eləmək imamdir, yəni Allah məni görür. Mən həya edirəm. Allahın kamerası çəkir. Allahın ədaləti var. Allah bir gün məni məhkəmədə bütün sirlərimi atacaq. Hər şey açılacaq. Allahı yad etmək bu mənadadır. Başqa bir yerdə var ki, İmam Sadiq əleyhissalam bu cümləni deyəndən sonra belə deyir. Allah əmr etdiyi yerdə və Allah qadağan etdiyi yerdə sən Allahı yad elə. Çoxları var, belə dildə zikr eləyir. Subhanallah, subhanallah. O adı nədir, siz deyin, dinli kanı satırlar. Şorçi krutsat da. Vururlar bir-bir, zikr. Min nənə, iki min nənə. Sən qardaş necəsən? Subhanallah. Bir tən söz soruşsan, barmaqla, lal dillə səni başa salır. Əla, çox gözəl. Amma sabah sən günah otağında, gizlin qalanda da həmin vaxtda Allahı yad eləyirsən, yoxsa dildədir. Həmin vaxtı subhanallah qalır qırağa, Züleyxa gəlir, ya Züleyxa, ya Züleyxa. Yaxşı salava zikr eləyək. Allahı yad etməyin maniyəsi nədir? Bizə nə mani olur? Xüsusilə Allahı harda yad etməliyik? Qur'an-ı Kerim və Peyğəmbər Əhl-i Beytin kəlamı bir neçə mövzun üstündə barmaq qoyub. Bir, döyüş vaxtı. Qardaşlar, açıq deyim, müharibə çətin olur. Döyüş çətin olur. Necə ki gördün, yanında biri uzandı, qanı axdı, birinin əli kəsildi, qorxuya düşürsən.
Bir de gördün güllə qulağının dibindən keçdirsən, vay bu mənə dəyəcəkdi. Həmin vaxtı qorxuya düşürsən. Quran deyir, həmin vaxtı Allahı yad elə. Ayə: Ya eyyuhallazina amanu. Ey iman gətirənlər, izə laqitum fi'atan, necə döyüşdə bir dəstə ilə, qoşunla üz-üzə gəldiniz, fəskurullaha kəsiran. Allahı orada çox yad eləyin. Ənfal surəsi 45-ci ayə. Hədis də belədir. Əli əleyhissalam buyurur: Döyüşdə düşmənlə üz-üzə gələndə az danışın, Allahı çox yad eləyin. Həmin vaxtı iman olmasa, Allah gücü, Allah xofu, Allah məni görür, kömək eləcək. Bu olmasa əskər qoyub qaçar. Necə ki, qoyub qaçırlar. Ona görə Kərbaladakılar qaçmadı. Ona görə Seyyid Mübariz qaçmadı. Vəsiyyətnamasını yazır. Allah məni görür. Mən gedirəm kimlə görüşə? Cəddim Peyğəmbərlə görüşə. İnanır buna. Ona görə asandır döyüşmək onun üçün. İki, Allahı yad eləmək lazımdır bazarda. Əli Əleyhissalam buyurur. Hər vaxt bazara daxil olsanız, maddi, dünya işləridir. Bazar hamısı nədir? Bər, bəzə, dünya, nə işləyirsən bazardadır da dünya malı. Həmin vaxt insan aza bilər, istər ticarətlə məşğul olsun, istər müştəri, istər alıcı olsun, istər satıcı olsun. Həmin vaxtı Allahı çox yad eləyin, bu sizə səbəb olaraq hətta günahlarınıza kəffarə olsun. Günahlarınızı Allah yuyub aparsın. İki, bazar. Üç, Allahı yad eləyin nə vaxt? Cavanlar, tək qalan vaxtı, tənha olan vaxtı. İnsana vəsvəsə ola bilər. Telefonda əlindədir. Kompüterin qabağındasan, təksən otaqda. Hər bir günaha şərait ola bilər. Tək qalan vaxtı Allahı yad eləyin. İmam Baqir əleyhissalam buyurur ki, Allah Taala Tövratda yazmışdır ki, Musa xəlvətdə, gizlində olanda həmin vaxtı məni yad elə. Şad vaxtı, şad olanda məni yad elə. Xəlvətdə insana çox vəsvəsə olur. Tək qalanda. Axırıncısı, Peyğəmbər buyurur. Bir fikrə gələndə, qəzavət eləyəndə, iki nəfər gəlir, bu dil mən deyəm, bu dil mən deyəm, qalmışsan, bunu pis eləyim, onu pis eləyim. Haqqı desəm, bu məndən inciyər. Həmin vaxtı insana vəsvəsə olur. Həmin vaxtı Allahı yad elə. Peyğəmbər buyurur, bir zaman ki, istədin bir işə başlayasan, qəzavət eləyəsən, yaxud da bir mal dövləti böləsən, pulu böləsən, iman çətindir. Həmin vaxtı Allahı yad elə. Allahı yad etməsən, Allah sənə orada kömək olmaz. Ayələrə əsasən, Allahı unudan insanın başına kim qonur? Şeytan qonur. Quranda ayədir. Bəli. Biz ona bir şeytan düçar eləyərik. Şeytan ücudur ki, məni yad elə, mən sənin köməkçinəm. İşlər çətinləşəcək. Yaxşı, axırıncısı, Allahı yad etməyin maniyəsi nədir? Quran-ı Kərimin Münafiqlər Sürəsində Allah Taala ikisini dedi. Var dövlət və övlad. Maniyədir Allahı yad etməkdən. İnsan qalır. Övlad yoxsa Allah. Oğul yoxsa Allah. Başqa ayələri götürəndə arvad yoxsa Allah. Üzr istəyirəm. Həmin vaxtı Allahı yad eləmək lazımdır. Böyük alimlərdən biri. Allah ona rəhmət eləsin. Mən qoy kitabda adına baxım. Elə bu Quranla bağlı kitabda. Şeyx İzzuddin Abdullah İbni Hüseyn Şüştəri. Böyük alimlərdən olub. Və bir övladı var idi, bir oğlu var idi, öz oğlunu çox istəyirdi. Bir gündə oğlu xəstələndi, yatağa düşdü, ölüm halında oldu. Cümə vaxtı yetişdi, ağana deyilər, ağa cümə namazıdır. Ağa gəldi cümə namazına, bilirsiniz ki, cümə namazına müstəhəbdir, savabdır. Birinci rikətdə cümə sürəsi, ikinci rikətdə münafiqlər sürəsi oxusun. Ağa gəldi münafiqlər sürəsini oxuyanda bu ayəyə çatdı. Ey iman gətirənlər! Var dövlətiniz və övladlarınız sizi Allahı yad etməkdən, zikirdən saxlamasın. Bir dəfə dedi, iki dəfə dedi, üç dəfə təkrar elədi, sonra ayəni keçdi üstündən. Namazın qurtardı, salamın verdi, qurtardı. Yaxınlaşdılar, ağacan bu dəfə namazı qılanda bu ayəni bir neçə dəfə təkrar elədin. De, açığım desəm, indi mən gələndə evdən çıxanda ən çox istədiyim oğlum ağır haldaydı, xəstə idi. Gəldim namazda, bura çatdım, yenə oğlan düşdü yadıma. Ərəbcə billahi, biz kimi sadə oxumur. İman gətirənlər, oğlunuz sizi Allah yad etməkdən saxlamasın. Oğul dedim, oğul getdi xəstəxanaya, yadıma düşdü. Ayəni təkrar elədim. Oğlumu öz zehnimdə öldürdüm. Cənazəyə saldım. Cənazəsini qabağımda qoydum. Onunla vidalaşdım, sağollaşdım, rahatlaşdım. Axırında və ayəni oxuyanda gördüm, mənim hiç fərq eləmir. Oğul qalaya gedə. Allah onu saxlaya apara. Rahatlaşdım, salamı verdim, namazı qurtardım. Çətindir. Çətindir. Quran deyir, ehtiyatlı olaq. Hər bir ata, ana da ona səbr etsə,
ona böyük əcri var. Böyük əcri var. Allah bütün valideynlərə səbir versin. Amin. İki, nədir? Var dövlət. Ehtiyatlı olun. Var dövlət. Quran bizə misal vurur Qarunu. Ehtiyatlı olun. Üç, ticarət. Bazarı misal vurduq. Quran-ı Kərimdə Allah təala buyurur. Ricalun la tulhihim ticaratun vəla bay'un an zikrillah. Onlar elə bir kişidirlər ki, alver, ticarət, alış-veriş onları Allahı yad etməkdən saxlamaz. İmam Hüseyn ağa və başqa sahabələrdir. Bu ayələri tez-tez oxuyublar. Çoxluq, çoxluğa güvənmək, var dövlətin çoxluğu. Quranda ayə, əl-hakumut təkafur, hətta zurtumul məqabir. Öyünmək, var dövlətin artmağı, nəslin çoxulmağı, ətrafın, ətrafında olanların çoxulmağı sizi öyünməyə vadar elədi. İş o yerə çatdı ki, surənin əvvəl təfsirini demişik. Getdilər qəbristanlıqda olan ölənləri saydılar ki, bax, mənim ölüm sənin ölənlərindən çoxdur. Bu, Allahı yad etməkdən saxlayır. Başqa nədir? Dörd, uzun uzadı arzular. İnsan çox arzularla yaşasa, inşallah alıver eləyəcəyəm, üç mərtəbə bir ev tikəcəyəm, sonra bir dənə obyekt, sonra bir dənə villa, Bakıda ev, Moskvada ev. Bunlar hamısı bu xəyallarla yaşayır. Bu, Allahı yad etməkdən insanı saxlayır. Hicr surəsi 3-cü ayə. Axırıncısı rifah. Eş, işrət. Bolluq içərisində olmaq. İnsan bolluqda olanda Allah yadına düşmür. Çətinlik olanda Quranda ayədir. Gəmiyə mindiz, fırtına baş verdi. Necə gəmini dalğalar başladı top kimi fırlatmağa? Allah deyir ki, ixlasla, təmiz qəlbdən kimi çağırarsınız, məni çağırarsınız. Amma Allah təala buyurur ki, necə gəmidən düşdünüz. Elə quraqlığa ayağınız dəydi, arxa çevirib gedərsiniz. Elə bil ki, bayaqdan bizi dönə-dönə çağıran siz deyildiniz. Rifah vaxtı. Ayə hansıdır? Furqan surəsi 18-ci ayə. Mətta'təhum və abəəhum hətta nəsuz zikrə. Onların özün və atalarını sən bəhrələndirdin neymətlərinlə, var dövlətinlə. Firavan oldular, rifah içində oldular, Allahı yaddan çıxartdılar. Allahı yad etməyin mənası nə oldu? Dillə yox. Allah məni görür. Allah həmişə özünə hazır və nazir bilmək. İki, xüsusilə döyüşdə, bazarda, ticarətdə ehtiyatlı olmaq. Axırıncısı da budur ki, maniyə, övlad, var dövlət, bunlar maniyədir. Allahın verir Peyğəmbər əhl-i beytinə, pərvərdigara bizləri səni yad eləyən bəndələrdən qərar verir. Amin.